Qəbul sualların 71-ci sualın izahı. Hansı rəqəmlərin yeri dəyişilsə, Səməd Vurğunun Vaqif pyesindəki hadisənin ardıcıllığı bərpa olunar? Birinci, Gülnar zindana gələrək Vaqiflə Əli bəy üçün yemək gətirir. Sonra dünya görmüş bir qoca Misir qılıncı Eldara hədiyə edir. Burada ardıcıllıqlar hələ ki qorunubdur. Eldar döyüşə başlamazdan əvvəl bir qoca gətirib Eldara Misir qılıncı hədiyə edir. Vaqif Xuramanın oxuduğu nəğmədə mütəəssir olur. Vaqif Xuramanın oxuduğu nəğmədə mütəəssir olur. Bu artıq Misri qılıncı gətirməmişdən əvvəl olur. Əvvəlcə Xuraman Vaqifi və Əli bəy zindanda ziyarət edir. Ziyarət edəndən sonra Vaqifdən bir növ üzrxahlıq eləmək istəyir. Ancaq görür ki, Vaqif onu rədd edir və o zindandan kənara gedir, orada bir nəğmə oxuyur və bu nəğmənin təsirindən, Vaqif təsirlənir bu nəğmədən. Yəni, bu hadisədən sonra Eldar Misir qılıncı alır. 2 ilə 3-ün yeri dəyişilsə daha doğru olardı. Çobanlar Vaqifin edam ediləcəyi xəbərdən sarsırlar. Bu da sonlara yaxındır. Eldar Qacarlı təşbəkət döyüşü, bu da sonda, final hissəsində olan hissədir. Yəni, burada arıcıqlar demək olar ki, düz gedir. 2 ilə 3-ün yeri dəyişilsə, arıcılıq tam doğru olar. Cavabımız buna görə C variantı.